Lənkəran Şəhər Gənclər və İdman İdarəsinin təşəbbüsü ilə regional boks mərkəzində baş tutan tədbirdə çıxış edən idarə rəisi Yalçın Əhmədov, əməkdar məşqçi Əlizadə Əsədovu 60 illik yubileyi münasibəti ilə təbrik edib, ömrünün 45 ilini idmanın boks növünə həsr edən həmyerlimizin Cənub bölgəsinin idman həyatında göstərdiyi əvəzsiz xidmətlərindən danışdı. Xüsusilə Lənkəranda boks məktəbinin yaradıcılarından olan Əlizadə Əsədov yüzlərlə boksçu yetişdirib. İndi onlar ölkə və dünya miqyasında ən titullu idmançılar sırasındadır. Tədbirdə çıxış edən digər veteran boksçular yubileyarı təbrik edib ölkədə boksun inkişafından söz açdılar. Azərbaycanda boksun tarixi ənənələri var. Hazırda boks ölkəmizdə sürətlə inkişaf edir. Son 10 ildə çempionlarımızın ikiqat dünya və olimpiya mükafatçılarımızın sayı xeyli artıb. Sevindirici haldır ki, bugün Azərbaycanda uğurlu nəticələrə nail olan bir çox boksçular var. Bu nailiyyətlərdə Cənub bölgəsi idmançılarının öz payı var. Bu yarışlara Lənkəran boks idman məktəbi də öz töhfələrini verib. Daha sonra yubileyar Əlizadə Əsədov qonaqlar qarşısında çıxış edərək bu il 60 yaşının tam olması münasibətilə Lənkəranda təşkil olunan yubiley tədbirinə görə Lənkəran Şəhər İcra Hakimiyyətinə və Lənkəran Şəhər Gənclər və İdman İdarəsinə öz təşəkkürünü bildirdi. Hələ 16 yaşında öz yaşıdları arasında ölkə birincisi olan yubileyar, yeniyetmə və gənclərə populyar idman növü olan boksun sirlərindən söz açdı. Tədbirin sonunda yubileyara qiymətli hədiyyə, diplom və fəxri fərman verilib. Eyüb Məmmədov, Elnur Ələkbərov, Lənkəran.